Var reis iş. Diyorsan yoxdur yani bilim ben işimi. Bir tane tezim maraqlı zahmet olsa yoldayım. 28 tərəfdəyim ben. Gedirəm indi yaxşı. Arxaya necə baxım ben bak. Oy da ortadan diri vetri. Gedirəm gedirəm reis. Buradan da inşallah şu kamerasız olmaz bu da döndük. Baş. Sür dala. Sürde sürmeleri. Altında neçə motor? 5-5 motor maşın var. Zap için mi sürür? Otur reis. Oo kaçtığımız atıdaydı. Kagaşlarımız oturur değil mi? Getdik bura. 2 saniye orada. Bir tane tez bura. Bir dakika. Bir saniye buradan. Sen bir de arkaya bakabilirsin. Sen bakabilirsin arkaya bura. Değmesin maşının arkası. Öpürüm. Geçen baktım. Bu tırlar da şehre bırakırlar. İmkan vermeleri rahat süreyi. Formula 1'e geçmiştin ki kaşın. Yani Formula 1 oldu. Konkret bizim işimiz battı da yani. Yol azalı bağlamışlar. Özün etsin. Böyle gəncə... Allah! Allah Allah! Ne inir açı bu? Görürsün içkili yola sürmeye bak. İçkililere maç provalini almalıdır bak. Ha? Allah. No bak sürmeye onu sürmeye bak da kakaş görürsən de. Bir saniye olar maşın arkası bakılmazsa kırmızı da 2 saniye gəlirim. Vaş vaş nə günə salıb ya maşını. Görürsən de kakaş da yani. Bez pantolalar maşını nə günə saldılar. Onların prova ömürlük provası almalıdır. O bir aylık bir il satıyor. Düz söhbətdir burada. Məncə yani sən də mənə dəstək edəcəm burada öpürəm. Yani payın artıq olsun. Yani dinmi? Sən oturanda mən bildiyim ki sən yaxçı oğlansan kakaş. Harda qalansan kakaş? Nərimov da. Ben ne deyim 28 yılda yani bu vaxtı işe çıxırsan yani saat neçədi baxım. Saat 8-9'du kakaş. Sən nə işin var bu vaxtı işte? Mənim maraqlıdı. Yani böyle bir sınırsan ne işçəncə kakaş sən? Yani böyle kostüm zat yani. Məncə də qaqış, yəni düz söhbə, yəni yox, estağfurullah, elə bilmək mən sənə pis şey, yəni mən elə bilmək sənə deyirəm pis şey deyirsən, prosto da yəni sualda şey verirəm sənə ki, yəni nə işitsən. Aa, yanında sift ama, geyirik qaqış. Məncə də qaqış, yəni çox düz danışsan sən. Yəni, nə olsun gecə işləsək, vay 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 vay, çıxdıq otduq. Yani ben böyle sürmürüm aslında yani prosto sen şey var diye müşteri var diye böyle sıkmaz. Yani, yoluva bak dala da. Yoluva bak dala. Kırmızıda ya maşın geçiyor yol geçiyor adam geçiyor görsün de. Qaydalar bilmeleri. Aslında bilmeliler ki yani kırmızıda geçmeye lazım değil. O bu neyiniyir? Milletin başı katılıyor kardeş bugün yani bilmem niyeyse. Yani belki gecede hamı itişiriz attı yani bugün ne gündür bayram zattı böyle hamı itir. Dur yani stopluyor. Öyle. Mahnılar necə də qaqış? Allah. Allah! Yolva bax dala da. Görsən də qaqış da yəni. Vəhşilər düşüblər yola. Hamısı itibdə deyib maşın sürürlər. Hər tərəfdə burada yamadı. Yəni asfalt deyib dağıdırlar təzə. Nə var? Yol mənim deyə qaqış. Sən dönürsən. Sol buraxmalısan. Heç hansı pulla prova almış adamlar deyə. Ne bak hala, yolda rutsuna geçeceğiz ama, görürsen de arkadaşlar. İki dakika oradayız reis. İki dakika oradayız, çatırırız, az kaldı. Ya hava da qaralı be kakaşı, yani qorxmursan yani bu vaxtı. Həm şəhərin oralarına da getməyə, həm orada hər cür adam olar bu saniyəyə. Hə, işə gəlmişsən bura, hə, başa düşdüm ya, bura. Bura tanıyıram deyəsən mən. Yoluva bax, dalada çıxıb ikinci zolağa, mən zolağına gəlib mənə siqnal verir. Hə, bura. Mən də burdan görsən, bax, ora var, bax, bir dəqiqə qaqaş, bax, ora var, bax, ora. Ben de orada işitirəm, bak orada göstərirəm, bak orada işitirəm ben de.
Ha buranı tanıdım buradan, tanıdım. Düş burad. Çok sağ ol, şeyden xeyrə sənə də. Ola! Dəymədi o mənə. Allah Allah, nə cinət işi böyük yollar ey. Reis, bilmirsən bu gün nə bayramdır belə, hamı içib şey marşrutat sürür, yəni bu nə söhbətdir? Yəni səhərdən bəri avariya eləmədiyim, dəymədiyim yer qalmadı. 2 saniyə oradayım reis. Hə, getdim reis, problem yox, narahat olma. Mən bax, bu da salıb bu arxası, onunla gedir. Bu millət də marşrut sürmək istəyir. Gəyirəm taksi. Yəni dönümdə xanım buradan da, yəni istəmirəm amma biz yəni biz bu nəyləşin danışaram. Yəni biz sizi niyə görəm mən yəni ortaya salıb ola bilərsiz yəni nəsə problem var yox prosto yəni istəmirəm siz yol keçəsiz yəni sizin kimi gözəl xanım yol keçsə nə bilim yəni söz falan atan olar nə bilim yəni sonra düşərik bıçaq qan zat tutar yəni burada. Yəni özü də bizim mən özümü tərifləmək kimi olmasın. Yəni judo üzrə 5 qat dünya çempionuyam, 10 qat üzrə də Avropa çempionuyam. Yəni elə bilərsən, yəni sizə özümdür, hətta prosto sadə deyəndə, yəni problem olsa, yəni mən sizə nömrəmi də verə bilərəm. Yəni olar elə, yəni nömrəmi verim, yəni söhbət olsa məni çağırın. Olar? Hə, evlisiniz. Hə, o iş normaldır. Yəni uzağı, yəni əstəğfurullah, mən sizə sadəcə bir qardaş kimi yəni dedim ki, yəni söhbətiniz olsa yəni məni çağıra bilərsiniz. Hara doğru gedirik? Yəni burada işləyən sözünüz yoxsa yəni nəsə işiniz var idi burada ona görə. Yəni bu gün bilmirsiniz siz nə bilərsiz bəlkə bayna bayramdır bu gün. Yəni insanlar yəni içib yaman başa sürürlər yəni burada. Xanım bura aeroportdur belə yoxsa hə aeroportdur. Hə başa düşdüm. Yəni bu aeroportu gör, bu aeroportu görməmişdim, yəni ilk dəfədir yəni görürəm. Ona görə. Yəni mən tanıyıram şəhəri, yəni bəs şəhəri tanımıram, tanıyıram. Prosto yəni buralar nəsə qəribə gəldi mənə. Yəni buralarda olmamışam elə bil. Bura haradır belə? Yəni heç yəni çox tanış gəlmir buralar mənə. Yəni bura nədir belə ya? Təkcə aeroportda oxşamır, yəni böyük yerdir çünki. Qəribə yerdir yəni. Heç tanış gəlmir yəni. Heç yəni buralarda elə bir olmamışam. Yəni çox qəribə yerlərdir xanım buralar. Yəni qorxulu deyə buralar, yəni buralarda maşınla sürmək yəni. Amma yəni qorunma inanıram ki, onlar yəni ona görə çox qorxulu deyil, amma yəni biraz təhlükəli də yəni heç kim olmayan yer xanım yəni. İki dəqiqə oradayıq xanım, narahat olmayın. Tələsirsizsə 2 dəqiqə oradayıq yəni. Yəni mən yəni Azərbaycanda bəlkə də ən güclü, yəni ən gözəl taksi xidməti göstərən insanam yəni. Yəni mahnıların zövqlə seçilməsi, yəni hər şey mənə aiddir. Bura benzin dolduran yerdir, hə? Mənim də benzinim yox idi, doldururum onu tez. Hə, çox sağ olun xanım, təşəkkür edirəm. 33 dollar verdi əlavə, onu benzinə verərik elə. Buyurun xanım, əyləşin, əyləşin. Bəyək bildirdiyim xanım deyil o elə? Yox. Yəni bəyək o xanıma baxıram, yəni biraz oxşatdım ona görə. Hə, gedək xanım, 2 dəqiqə oradayıq, narahat olmayın yəni. Problem yoxdur, yəni Azərbaycanın ən sürətli, ən güvənli taksi xidməti sizinlədir. Çatırıq xanım, 2 dəqiqə orada, yəni çox uzaq məsafə deyil yəni mənim üçün. Yəni 2 dəqiqə oradayıq. Yəni sürət belə sürəm, qorxub falan eləmirsən, yəni qorxursunuzsa, yəni buyurub əlimdən tuta bilərsən, istəsəz, yəni buyurun əlimi. İstəsəz tuta bilərsən yəni əlimdən, qorxursa, yəni belə sadəcə sürdü kimi istəsən, yəni deyir, amma yəni elə bilərsən, yəni pis mənada, mən sizə belə yaxınlaşıram, yəni əstəğfurullah. Hə,
pis başa düşməyin ha, yəni nə bilmə, mən sizə başqa şeylər təklif etməyə, əstağfurullah. Ya sadəcə qorxarsınız deyə ona görə. Bura nədir belə xanım? Amını silah alırsınız xanım. Yəni mən də sizin bir qardaşınız xanım. Yəni bayaqki sözü, yəni deyim ki, pis başa düşməyin xanım. Çox sağ olun xanım. Çox sağ olun siz xanım. Evet, bir iş daha ver, mən çıxım da evə gedim də yavaş yavaş. Saat neçə oldu baxım. Sağ ol düşü, iki iş deyib. Axırıncısı bir dənə zəhmət olmasa. Hə. Bir zəhmət olmasa mənə tez göndər, mən həll eləyim də onu. Ben dönebilirim görürsen. Hə. Bir de təzən dönməliyəm. Geldim xanım, 2 saniye oradayım. Bir de dönebilirsin buradan. Yani buradan arkadaki kardeş icazə versə. Çok sağ ol brat, paylaşdı olsun. Bugün de Söyamon xanımlar oturur yani taksiye. Yani, sevindirici bir hadisədir, nə qədər vaxt olmur. Baş üstə xanım, getdik. Yani bu vaxtı xanım belə qəribə sual olacaq ama yani bu vaxtı burada nəsə yani problemimiz falan var. Yani yoxsa qonaq getmişdiniz, qonaqdan qayıdırsınız yani. Yani sadəcə çünki ikiyə iş deyib yani belə mənim haqqım deyil sizə soruşmaq. Sadəcə soruşuram ki yani niyə görə bir yani belə olub? Yani niyə nəsə problemimiz varsa buyurun deyiblərsə ya yani əlləməyə də sizə kömək edə bilərəm yani mən. Buradan vay da səhv yola girib deyəm buradan dönə bilsək. Hə, yani bu vaxt çünki havayı da mənim baxımda yani çox qaranlıq da var yani. Buralarda özü biraz yani necə deyim sakit yerlər deyil. Ona görə xanım. Hə, həyat yoldaşımız mafya deyə yani o gəlib götürəmmi? Hə, bax. Hə, siz də mənim bir bacım yani estağfurullah yani sadəcə sual verdim ama yani elə bilərsiniz yani biz boşmu yani. Ne bileyim, yenilərin hamısının qardaşı falan ara əri olur buna da, bunu deyir yaşayış olar ya. Heç nə qalbim, heç hiss edinmirəm yani, öz-özümə danışıram. Hə xanım, gedirik. Yəni bu vaxtı burada yəni hücum edirlər yəni bunlar maşınların üstünə yəni qorxuldu biraz təhlükəlidir ona görə. Biraz soldan sürürəm. Yəni bu gün axşam nəsə şəhərdə də maşın azalmazdı yəni gördüyümüz kimi yəni xanım. Dönəndə ehtiyatlı olaq ki öpürəm brat, öpürəm. Aa, bura xan tanış gəldi, hə. Yəni burada bizim mən yəni o qədər biraz yaxşı xatirələrim olmaz da yəni. Çox sağ ol xanım. Problem var, biraz başımda da bir problem var. Necə xanım? Necə xanım? Necə problemimiz var xanım ya? Xanım? Oğlum zəng vur. Nə var? Hey, əmin ölü be. Yani... Valla eləyə biləcəyim ki... Yani ürək tutması tutdu azmaz. Yox, mən işləmədim. Biləm sadəcə ürək tutdu yani adamın. Söyüş söyəmədə oğlum, atan anlaşımdan bu qədər tərbiyəsiz edilməz də. Olmadı ki. Neysə rəis, mən şey eləyəm yani, bugünlük bu qədər məndə. Görüşər inşallah. Hə, öpürəm rəis.